Şəhid leytinant Ümid Fərmanoğlu Məmmədov 19 mart 1999-cu ildə Naxçıvan Muxtar Respublikasının Babək şəhər Nehrəm qəsəbəsində doğulub. O ilk təhsilini 2005-ci ildə Naxçıvan Muxtar Respublikasının Babək şəhər Nehrəm qəsəbəsində yerləşən 3 saylı tam orta məktəbdə başlayıb. Ümid 2013-cü ildə Heydər Əliyev adına hərbi liseyə qəbul olub. 2016-cı ildə liseyi fərqlənmə göstərərək bitirib. 2016-cı ildən Bakı şəhərində yerləşən Heydər Əliyev adına Hərbi Akademiyada təhsilini davam etdirib. 2018-ci ildə ordumuzun 100 illik yubileyində fərqlənməyə görə ordenlə təltif olunmuşdur. Ümid Məmmədov hərbi təhsilini 2020-ci ildə fərqlənmə göstərərək bitirmişdir. 2020-ci ilin iyul ayında Goranboyda leytinant rütbəsi ilə xidmətə başlamışdır. İyul ayında Tovuzda gedən döyüşlərdə layiqincə iştirak etmişdir. Ümid sonuncu dəfə sentyabrın 3-də Şamaxı rayonuna valideynlərinin yanına gəlmişdi. Burada əmisi ilə görüşən Ümid əmisinə əmi mən gedirəm, 4-cü maaşımı ala bilməyəcəm, mən şəhid olacam deyib. Valideynlərinin yanından ayrılarkən şəhid olacağını bilirmiş kimi onlarla vidalaşıb və atasına mən şəhid olacam, bu məni son görüşünüzdür deyib və xidmətə qayıdıb. Sonuncu dəfə ailəsi ilə müharibədən saatlar öncə, sentyabr ayının 26-sı danışan Ümid onlarla vidalaşıb. Hərbi xidmətdə olan qardaşı ilə əlaqə saxlayan şəhidimiz sonuncu dəfə bacısına zəng vurmuş və ona "Mənə nə olursa olsun, arxamca ağlamayın bacı" demişdi. Suqovşan istiqamətlərdə döyüşə qatılan leytinant Ümid Məmmədov və 4 əskər yoldaşı oktyabr ayının 5-də tankda ateşə tutulmuşdular. Bu zaman bir qəhrəman əskərimiz şəhid olmuş, digər 3 yoldaşını isə Ümid xilas etmişdir. Döyüşə davam edən Ümid və 3 əskər yoldaşı 5 oktyabrda Suqovşanda şəhid olmuşlar. Şəhid leytinant Ümid Fərmanoğlu Məmmədov 18 oktyabr 2020-ci ildə Naxçıvan Muxtar Respublikasının Nehrəm qəsəbəsində son mənzilə yola salınmışdır. Ölümündən sonra Ali Baş Komandan İlham Əliyev tərəfindən Vətən uğrunda medal ilə təltif edilmişdir. Allah cümlə şəhidlərimizə rəhmət etsin. Leytinant, ay ver mənə, leytinant.